Müharibə bitsə də, Azərbaycan tərəfi hələ də itki verir. Hərbçilərimiz və mülki vətəndaşlarımız erməni terrorunun qurbanına çevrilir. Səbəb isə bəllidir. Ermənistan minalanmış ərazilərin xəritələrini Azərbaycan tərəfinə təhvil vermir. Rəsmi statistikaya əsasən, noyabr ayının 10-undan indiyədək Azərbaycan tərəfindən 32 nəfər mülki şəxs minaya düşüb. Onlardan 14 nəfər həlak olub, 19 nəfər yaralanıb. Bundan əlavə 6 nəfər hərbi qulluqçu minaya düşərək həyatını itirib. Xarici ekspertlər bu məsələdə Ermənistana təzyiq göstərmədiklərinə görə beynəlxalq təşkilatları günahlandırırlar. Bu, benim mayın döşəmələrinin haritasını və hər türlü kolaylığı verdirmesi görevi tamamen Birleşmiş Milletler'e düşmektedir. Yani siz doğrudan istediğinizde tabii ki Ermenistan'ın vermesi söz konusu olmaz, takdir edersiniz. Yani ne kadar büyük bir kayba uğradığı için adeta hıncı devam etmektedir. Ama bu işte sorumlu makam Birleşmiş Milletler'dir. Yani Azerbaycan'ın özellikle en kısa zamanda bunu Birleşmiş Milletler'den istemesi gereklidir. Yoksa dediğiniz gibi kayba, büyük kayıplara neden olabilir. Ekspertler iddia edir ki, müharibədən sonra minaya düşərək həyatını itirən şəxslər Ermənistanın cinayətkar siyasətinin qurbanlarıdır. Müharibənin nəticələri dəhşətlidir. Tərəflər bütün gücünü maksimum səfərbər etməlidir ki, insanlar rahat hərəkət edə bilsinlər. Ərazi mina və sursatlardan təmizlənsin. Regionda vəziyyətin yaxşılaşdırılması məqsədi ilə Ermənistan bütün imkanlardan istifadə etməli, xəritələri təqdim etməlidir. Vəziyyəti yaxşılaşdırmaq üçün mütəxəssisləri işə cəlb etməlidir. Nəticədə heç kim həlak olmasın. Minaları təmizləyərkən insanlar həyatını itirməsinlər. Ekspertlər dünyada bənzər təcrübənin olduğunu iddia edir. Yaxın tarixə nəzər salmaq kifayətdir. Aynı olayı biz Bosna Hersek'te gördük. Bosna Hersek'te malumunuz Bosna Hersek'te tamamen hava harekatı bittikten sonra karadan güçler de oraya yerleşmeye başladığında bu mayın tarlalarının haritasını vermiyordu. Fakat Birleşmiş Milletler oraya kararıyla girilmesi söz konusu olduğundan dolayı mecbur kaldılar, Sırplar vermeye mecbur kaldılar ve daha rahatlıkla mayın temizliği söz konusu oldu. Onu özellikle söylemek istiyorum. Buradaki sorumluluk tamamen Birleşmiş Milletler'e aittir. 30 ilə yaxın müddət ərzində Azərbaycan torpaqlarının işğalına susan təşkilatlar indi də bu məsələyə laqeyd yanaşırlar. Bu isə insanlığa qarşı növbəti cinayətə göz yummaqdır.